Mədəniyyət layihəsi qısa müddət ərzində öz müsbət bəhrəsini verib. Təsadüf edir ki, qəhrəmanımız İmran Məcidov yaxın günlərdə Bunker Artground-da ilk fərdi sərgisini keçirəcək. Hə? Bu xəstəliklə, zəifliklə xalqın hər bir adamları var. İgid adamları var, qoşa adamları var, deliz adamları var. Hər halda bütün xalqlar bütün hər yerdə var. Deyiləm, meşə çaxası olmaq. Lakin həkimin xəstə uşaqları, xəstə adamları, incimiş adamları ki, kimsə atılıb, kimsə istəmir, kimsə heç kim yoxdur. Niyə görə onları qarabağlarda aparıb, istəyir, yarpaqdan don geçirirsin. Bəb, istəyir orada, necə deyərlər, amma ştatdır da, regiondur da. Mən tövsiyə edəm həkimlərə. Sessin, xəstənin xəstəsinə görə, xəstənin iş prinsipi, əqli təhsili bacarıqına görə onu Dəsini deyilərsin, Qarabağda yaşasın. Olacaq sizdə. Onlar da öz imtiyazlarının, qoyulmuş imtiyazlarında bir dayə kimi onlara qulluqçu qulur. Bu var. Bu cür, qayda bu cür qulur. Buyurun, gəlin içəri. Bura mənim otağımdır, kino disk yeridir. Burada bütün Xarici, daxili, bütün kinolar burada var. Sən dediyin bütün filmlər, hamısı buradadır. Maraqlı filmlər, Rusiyan filmləridir. Buyurun, baxın. Nastayaşi Muşini. Burada kinoların adları var. Pirati Dvatsatova Veka, Miraj. Miraj. Mənim indi bu cür qayıqlarım qurur, samolitlarım qurur. Buna bir də samolit cədə uzun-uzuna, balina oxşuyur. Cəmal salonda olur. Alın, nə olur mən yumruq cədə? Dörd motorlu samolitlar cədə. Onun iş prinsipini özüm bilirəm, mən bilirəm. Qubanın turizm obyektləri bu cür tikiləcəkdir. Orada palaqaş, konstruksiya var. Palaqaş müasir dövrün uyğunlaşan iş prinsipidir. 12-18 mərtəbəli tənqid dağını çəkiləcək. Kimsə deyib, daha kran qaldırmıyor. Kran qaldırmıyor. Bu, onun gözəlliyi, Şivetsiya kimi, Balqari kimi yerlər istəyirsə, Azərbaycan müasirsə, Azərbaycan Evropaya gedib özünü xaricə ağır öyrənmək istəyirsə, Azərbaycan Evropa içərdədir. Evropa Azərbaycandadır. Evropa sizin yanxılınmazdır. Həkimin gözünün önündədir. Bir rəssam kimi məni şəkil çəkən deyibsə, Kimsə mənə axmaq yerimiz şəkil çəkən deyilsə, mən konstruktam ixtiraçıcam. Mən rəssam olmuşam 30 yaşıma kimi, 56 yaşımdır. 30 yaşıma kimi mən rəssam olmuşam. Mən rəssamlığını çəkmişəm, eskizimi, proyektimi, ideallığımı konspektləşdirmişəm. Gəlib olmuşam ixtiraçı. Yenə mən həmən rəssam kimi qalmışam. Axı, mənim əlimdə indi cığurlarım, cihazlarım olaydı. Mən indi Uşanqarda, Samarda, Matinin, Samarda, mən müasir samolyotun iş mexaniki iş prinsipində düzgün konstruksiya qurulmaq. Burada bizim razı üzüldü bu aparaturalarla. Burada xəstəxanaya muzika bıraxırıq, karafey mahnılar bıraxırıq. Rəşid Beybutov, Şövkət Ələkbərova, ancaq karafeylər də Azərbaycanın xalq artistləri. İmran bu xəstəxanada neçə illərdir yatır, qəşən şəkillər var, portretlər də çəkir, nə istəyən çəkir. Danışır sizə öz düşüncələri haqqında? Danışır. Mənlə o neçə ildir bir yerdə işləyirik, danışır. Ancaq mən arada onu öz sahəmdən uzaqlaşdırmışam. Bu dəqiqə mən onu uzaqlaşdırmışam. Çünki boş-boş hərəkətlər olur. Məsələn, hərdən gəlir, deyir, 98-dən uşağım var, 128-dən uşağım var. Ona görə indi xəstədir, indi qəbul eləyirəm, yenə heç nə demirəm. Ancaq ki, belə də, amma rəssam olmağına əsr rəssamdır.
Belə doğrudan da ye. The story of discovering Imran Majid dates back a year and a half ago when I visited his solo show organized by Madani Niyat or Cultural Intent NGO. And this was the first time in a very long time when this artist has been exposed to the wider audience. He is quite prolific and active in his practice, and you could see he chooses to use a very random and untraditional materials that he finds in near his artist studio, which is based in a mental hospital. We could see several directions of his practice. One are the portraits mixed with handwritings of his expressions and his thoughts. And here we could observe two languages, Azerbaijani and Russian, mixed and transliterated. In addition, we also have a number of landscapes of, as I call them, imaginary landscapes and imaginary cities, which also takes a very big body of his work. Bizim klubudur bu. Sən Fəlistan qoyun çək Fəlistan. Evladdan oğlanlarla onlara axmaq atəndən ulaşdı. Rodon mənim evlada mənim. Mən onlaşdım. Uşaqlarım da oğlanım asetor yaratalı, atalı güman, atalı güman.